Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramında qaçqın və məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşdırılması, onların məişət problemlərinin həlli, o cümlədən içməli su təchizatının yaxşılaşdırılması ilə bağlı konkret tədbirlər nəzərdə tutulur. Prezident İlham Əliyevin tapşırıqlarına uyğun olaraq Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən Biləsuvarda Cəbrayıl rayonundan olan məcburi köçkünlər üçün salınmış qəsəbələrin içməli su təchizatının yaxşılaşdırılması layihəsi icra edilir. Layihə çərçivəsində 7-11-ci qəsəbələrin içməli su təchizatının yaxşılaşdırılması məqsədi ilə su mənbəyindən 400 mm diametrli polietilen borularla magistral su kəməri çəkilir. Biz bu layihənin icrasına may ayında başlamışıq. Hal-hazırda işlərimizin 90%-dən çoxu görülübdür. Xəttimizin uzunluğu 15 kilometrdir. İyul ayında biz işimizi təhvil verəcəyik. İnsanlar bu xəttdən istifadə edəcəklər. 5 qəsəbənin su təchizatının yaxşılaşdırılması məqsədi ilə yeni magistral su kəmərinin tikintisi yekunlaşmaq üzrədir. Bu xətt istismara veriləndən sonra tez-tez qəzaların baş verdiyi köhnə xətt ləğv olunacaq və bununla da həmin qəsəbələrdə yaşayan 7000 sakinin dayanıqlı içməli su təchizatı təmin olunacaq. Burada məskunlaşdıqları ilk gündən daim dövlət qayğısını hiss etdiklərini bildirən qəsəbə sakinləri yeni magistral kəmərin istifadəyə verilməsi ilə məcburi köçkünlərin su təminatının daha da yaxşılaşacağına əminliklərini ifadə ediblər. Bu su kəmərlərinin dəyişilməsində, çəkilməsində aydın məsələdir ki, dövlətimizin, böyük prezidentimiz cənab İlham Əliyevin çox böyük xidmətləri var, bunlara böyük təşəkkürümüz var. Şoran torpaqları olduğu üçün bu su kəmərlərində tez-tez problemlər yaranırdı, deşilirdi, sularımız kəsilirdi. Bugün nəhayət o su kəmərləri yenidən dəyişdirilib. Dəyişdirildiyi üçün biz artıq rahat içməli su ilə təmin olunacağıq və ondan rahat istifadə edə biləcək. Qeyd edək ki, 4600 ədək ailənin yaşadığı 11 qəsəbədən ibarət Cəbrayıl Məcburi Köçkün Şəhərciyində içməli su layihəsi mərhələlərlə həyata keçirilir. 2011-ci ildə icra olunmuş layihə 6 qəsəbəni əhatə edib. Layihə çərçivəsində məcburi köçkünlərin dayanıqlı və keyfiyyətli içməli su ilə təmin etmək məqsədi ilə subartizyan quyuları qazılıb. Quyu zonasında tutumu 4000 kub metr olan 2 su anbarı tikilib. Layihə çərçivəsində 12 kilometr magistral, 89 kilometr uzunluğunda qəsəbə daxili su xətləri quraşdırılıb.